Salam. Avropada yaşayan və Azərbaycan hakimiyyətini sərt şəkildə tənqid edən siyasi bloger Orxan Ağayevə qarşı dünən axşam Berlində hücum təşkil olunub, ona ağır bədən xəsarətləri yetiriblər. İndi birazdan Orxan bəy özü hər şeyi olduğu kimi danışacaq. Dünən axşam onu xəstəxanaya yerləşdiriblər və bu günləri xəstəxanadan çıxa bilib. Nə baş verir? Azərbaycan hakimiyyəti yenə də Azərbaycanlı siyasi blogerlərə qarşı hücumlar mı təşkil etməyə başlayır? İlk öncə çox xahiş edirəm bu videonu bəyənin ki, daha çox insan izləsin, ictimailəşsin, problem yenidən təkrarlanmasın. Orxan bəy, sözü sizə verirəm. Mümkünsə baş verənləri sizin dilinizdən eşidək. Salam olsun Tural bəy və eləcə də Azad Söz telekanalının izləyicilərini salamlayıram. Deməli 13 fevral gecə saat 12-nin yarısında mənə çöldə hücum olundu. Yəni mən iki Azərbaycanlı ilə gedirdik və bir türk vətəndaşı hardasa yaşı ortalama 50 olar. Bir əmir verdi ki, budur və onu gördüm ki, gözümə biber qazı sıxıldı və yumruqlar işə düşdü. Neçə nəfər idilər toplamda? Toplamda 7-8 nəfər, dəqiq saya bilmədim, amma çox idilər bəy. Və idmançı görkəmi idi, yoxsa normal görkəmdə olan insanlar? Aralarında idmançılar da var idi bəy. Yəni, hiss olunurdu ki, bunlar məşq ediblər. Yəni, qamətli, boylu, buxunlu, muskullular da var idi içində. Mən misalı nə görə verdim, indi birazdan onu qeyd edəcəm. Buyurun. Aha. Deməli, çox pis vəziyyətə qoydular məni və şükürlər olsun ki, özümdə güc tapıb, yəni çəkilə bildim ya kənara. Bir də mənim yanımdakı uşaqların birinin başını partladıblar, birinin qabıqasını sındırıblar və Alman polisi dərhal həmən hadisə yerinə gələrək, deməli, həmən insanları zərərsizləşdirilib və həbs eləyib. Məlum olur ki, deməli, həm türk, həm kürt vətəndaşları olublar və türk vətəndaşı, həmən o 50 yaşında civarında dedim, burada biznesmen bir adamdır, onun deməli, adı Erdal'dır, restoranları, lokantaları var burada və indi Alman polisi araşdırır ki, nəyə görə məhz mənə hücum ediblər, yəqin ki, təfərrüatlarını Alman polisi mənə deyəndən sonra mən də sizin kanalda, həm də digər kanallarda ictimailəşdirəcəm. Buyurun. O Erdal'ın Azərbaycan hakimiyyəti ilə hansısa bir əlaqəsi varmı? Azərbaycanın Berlindəki səfirlik əməkdaşları ilə və s. Və yaxud da Erdal'la sizin hansısa əvvəllər görüşünüz və yaxud da ki, tanışlığınız varmı? Və o sizi döymə ərəfəsində sizə hansısa ifadələr işlətdilərmi, nələrsə dedilərmi? Deməli, Erdal'ın Azərbaycan hakimiyyəti ilə birbaşa əlaqəsi olduğunu belə deyək də, yəni var ki, bu insan, yəni birinci mənə hücum edir. Bu insan məni bir-iki dəfə görüb və belə deyək də, çox pis baxışlarla süzüb gedib məni. Mən də demişəm, insandır da, yəni baxıb-baxıb da, yəqin haradansa tanıyır, yəni neysə. Amma bu qədər dərinliyinə, yəni gedəcəyin işin bilmirdim. Deməli, Erdal yalnız belə deyir də, bu türklərdə kabadayı deyirlər. Yəni, özünü kabadayı kimi aparır. Yəni, əmir verir. Yəni, kriminal aləmin adamlarından. Bəli, yəni əmir verir, onu da icra eləyənləri var. Yəni, uşaqları var, idmançıları var. Yəni, bu hala saldılar və Alman polisi də sual verir ki, bəs sən nəyə görə bu insanı belə xəsarət yetirmişsən, bu insan sənə heç nə eləməyib, küfür eləməyib, bir şey eləməyib, insan yolu ilə getdiyi zaman nəyə görə saldırmışsan insana? Yəni, adam heç bir şey yəni ki, tapıb ortalığa çıxarda bilmir. Əlbəttə ki, bu Azərbaycan hakimiyyətinin növbəti, belə deyək də, mühacirlərə qarşı ovudur və Avropada yaşayan mühacirlərin bəzilərinin, ola bilər, gözünü qorxuzmaq istəyir, bəzilərini nəsə bu şəkildə aralaşdırmaq istəyir, amma heç bir geriyə addım olmayacaq Tural bəy, bunu izləyicilər də bilsin. Biz haqqın yanındayıq, haqqın sözünü deyirik və Azərbaycan xalqının azadlığını istəyirik, demokratik şəkildə yaşamasını istəyirik. Ona görə də
bu mübarizədə son damla qanımıza qədər verməyə hazırıq. Yəni, rəhmətə gedən şəhidlərimizdən artıq deyirik ki, yəni bu yolda şəhid olmağı da dəyər. Yetər ki, Azərbaycan xalqı azad olsun və demokratik bir dövlət olsun. Aydındır. Mən biraz əvvəl sual verdim ki, idmançı görkəmində olanlar idimi? Siz de dediniz ki, bəli, idmançı. Bu sualı da təsadüfdən vermədim. Azərbaycan hakimiyyətinin adətən Avropada fəallara qarşı hücum təşkil etmək üçün sipariş verdiyi şəxs hazır ki, Azərbaycan Milli Məclisinin sədrinin mavini Adil Əliyevdir. Onun mətbuatda da elə canlı özüm də şahidi olmuşam. Azərbaycan vətəndaşları izləyib xəbər alıb ki, onun Almanya'da yaşayan kriminal gruplarla, idmançılarla birbaşa kontaktı var. Bunlar sadece haberlerden ibaret değil. Görüntülənməsi de var, şekilleri de var. Bu videonun cover şeklinde de görsənir ki, Adil Əliyev Osmanlı Germaniya adında Almanya'daki Türk əsilli kriminal vətəndaşlarla, insanlarla birbaşa kontaktadır. Bundan əvvəl də 2018-ci ildə xüsusilə mart ayının 31-də konkret tarixləri deyirəm, Körün şəhərində və bir neçə azərbaycanlı fəalla qarşı hücum təşkil olunmuşdu. Canlı yayımda 100 minlərlə insan baxmışdı buna və 2018-ci ilin aprel ayının 11-də də Berlində Azərbaycan səfirliyinin qarşısında təşkil olunan mitinqdə də kriminal qruplar azərbaycanlı fəallara şəxsən mənə hücum təşkil etmişdilər və çox hamısının arxasından Adil Əliyev çıxmışdı. Və burada Adil Əliyev izi varmı? Necə düşünürsünüz? Həm də qeyd edirsiniz ki, həmən o kriminal üzvlərdəndir, şəxslərdəndir. Nələrsə hiss etdiniz mi bundan bağlı? Adil Əliyevlə mənim belə deyək də Adil Əliyev mənim şəxsi telefonuma WhatsApp vasitəsilə yazılar durur və hətta həmin yazılar Almaniyanın kriminal polisinə də təqdim olunub və məhkəməyə də verilib. Adam hədə-qorxu gəlmişdi. Adam Azərbaycanda yaşayan qohumlarımı hədələmişdi, məni hədələmişdi və söyləmişdi ki, sənin də aqibətin Elvin İsayevin aqibəti gözləyir. Yəni, sən cavab verməlisən. Ağlın varsa, gəl Azərbaycanda təhvil ol. Hədə qorxu gəlmişdi. Bəli, mən istisna etmirəm ki, Adil Əliyevin burada əli var. Birbaşa əli var. Çünki Adil Əliyev, siz də söylədiyiniz kimi, kriminal avtoritetlərlə sıx təmasdadır. Və Adil Əliyev bu şəkildə istəyir ki, blogerlərin gözünü qorxusun. Bilirsiniz ki, Qabil Məmmədova da hücumlar təşkil olunmuşdu və onun da altından məhz Adil Əliyev çıxmışdır və digər blogerlərə də hücumlar olur. Bu sadəcə insanların, belə deyək də, Tural bəy, gözünü qorxutmaq üçündür. Yəni, bəzi digər insanlar baxıb, yəni, fəallaşmasın, qarşısını alması üçündür. Amma yəni də təkrar olaraq bildirmək istəyirəm ki, bizi bu yoldan heç də döndərə bilməz. Biz Azərbaycan xalqı üçün çalışırıq və onu da nail olacaq. Mən təşəkkür edirəm Orxan bəy sizə. İcazənizlə bir-iki kəlmədə mən izləyicilərlə bölüşüm. Orxan Ağayev YouTube-da Hüseyin TV kanalının sahibidir və orada yayımlar təşkil edir. Eyni zamanda son bir neçə ildə Azərbaycan hökuməti Avropada yaşayan fəallara tam şəkildə əli çata bilmədiyi üçün ilk öncə Azərbaycandakı ailələrinə təzyiqlər yaratmışdı, kimlərisə həbs etmişdi. Bunu mən də yaşamışam, qardaşım atam da həbsdə olub mənim fəaliyyətimə görə. Və həmən kanalları sıradan çıxarmaq üçün kibir hücumlar da təşkil eləmişdi və heç biri fayda verməyəndə artıq bədən xəsarətləri getirməyə, suiqətlər təşkil etməyə girməyə gedib çıxırlar. Ümidvaram ki, Azərbaycan hökuməti bu əməllərindən kənarlaşacaq, əl çəkəcəkdir və normal siyasi mühitin yaranması üçün şərait yaradacaqdır. Orxan bəy, keçmiş olsun, Allah şəfa versin. Ümidvaram ki, cinayətkarlar da cəzalandırılacaqdır. Təşəkkür edirəm, var olasın. Sağ olun. Sağ olun.